Adım Səltənətdir, 26 yaşım var, artıq 13-14 ildir mən eynək taxırdım. Uzaq görməmdə çox problem var idi, demək olar ki, gecələr ümumiyyətlə maşın sürə bilmirdim. Amma hal-hazırda əməliyyatımdan heç 24 saat keçməyib, çox yaxşı görürəm, özüm sürüb gəlmişəm. Yəni uzaqda hər bir şeyi aydın seçə bilirəm. Hələ ki, əməliyyatımdan 24 saat keçməyinə baxmayaraq bu nəticəni gözləmədim. Çox gözəl oldu sevgili həkimi sayəsində, ona təşəkkürümü bildirirəm. İndi fikirləşirəm ki, gözüm 100%-dən daha artıq görür. Çox razı qalmışam. Yəni, açqı taxan, açqı ilə yaşayan bütün insanlara məsləhətim budur ki, yəni, insan bezir də, yəni, bir nöqtədə insan bezir. Çölə çıxırsan çox soyuq olur və yaxud da yağışda eyni problem olur. Ona görə elə 5 dəqiqəlik bir əməliyyatdır, ağrısız, qansız, kəsiksiz, eksimer lazer əməliyyatı. Eləsinlər və canları bir dəfəli eynəkdən qurtulsun, dünyaya daha gözəl gözlərlə baxsınlar.